Şəkərli diabetdən əziyyət çəkən xəstələrdə qaraciyər xəstəliklərinin inkişaf riski çox böyükdür. Belə xəstələrdə qaraciyərin piylənməsinə sıx rast gəlinir. Qaraciyərin piylənməsi isə artıq çəki və piylənmə ilə əlaqədardır. Aparılan araşdırmalara görə diabetdən əziyyət çəkən kişilərdə qaraciyərin piylənməsinə diabet olmayan kişilərə nisbətən 3 dəfə daha çox rast gəlinir. Qadınlarda isə diabet bu riski düz 5 dəfə artırır. Mütəxəssislərin sözlərinə görə diabetdən əziyyət çəkən pasiyentlər alkoqol qəbuluna qarşı daha diqqətli olmalıdırlar. Çünki diabetdən əziyyət çəkənlərdə qaraciyər piylənməsi riski yüksək olduğundan spirtli içkilər qaraciyəri daha tez zədələyə bilər. Terapevt Arzu Musayeva bildirir ki, qaraciyər xəstəlikləri olan pasiyentlərin ikinci tip diabet olma riski böyükdür. İkinci tip şəkərli diabeti olan pasiyentlərdə bilavasitə proseslərin mübadilə ilə əlaqəsi və eləcə də qaraciyər yüklənməsi olan pasiyentlərdə diabet xəstəliyinin residivlərinin çox olduğunu şahidiyəm. Bu baxımdan bu qisim xəstələr, yəni artıq vurulan insulinlərə, verilən preparatlara tabi olmayan diabet xəstələrində, yəni qanda glukozanın tənzimlənməsi çətinləşdiyi hallarda mütləq qaraciyər dəyərləndirilməsi həyata keçirilməlidir. Yəni UZI ultrasəs Doppler müayinəsi ilə qaraciyərin görüntüləri, qaraciyərin funksional pozğunluğunu yoxlamaq üçün vacib olan laborator göstəricilər nəzərə alınmalıdır və buna müvafiq olaraq da aparılan dəstəkləyici qaraciyər müalicələrinə start verilməli. Həkim onu da qeyd etdi ki, qəbul edilən kimyəvi dərman vasitələri qaraciyərə mənfi təsir göstərir. Qeyd edək ki, qaraciyərin piylənməsi müalicə olunmadıqda siroz və qaraciyər xərçənginə gətirib çıxara bilər. Ümumiyyətlə, belə pasiyentlərdə qaraciyərin daha artıq zədələnməsinin qarşısını almaq üçün hepatit A və B-yə qarşı peyvənd olunmaq tövsiyə edilir. Ümumiyyətlə, insan həyatı boyu ətraf mühitlə təmasdadır. Yəni, bugünkü gün hamının bildiyi kimi ətraf mühitin çirklənməsi, havanın, suyun, qidalı məhsulların, eləcə də xroniki xəstələrin qəbul elədiyi kimyəvi dərmanların, bunlar hamısı toksin şəklində, orqanizmdə yığılaraq depolaşırlar və artıq orqanizm qəbul etdiyi dərmanlara tabi olmamağa başlayır, cavab vermir. Bu baxımdan bu orqanizmlərdə qaraciyər müayinələri önəm daşıyır, qaraciyər dəstəklənməsinə aid olan müalicələr vacibdir. Xatırladaq ki, sağlam qidalanma və aktiv bədən tərbiyəsi ilə artıq çəkidən və onun gətirdiyi xəstəliklərdən qurtulmaq mümkündür. Çəkinin 10% azaldılması artıq qaraciyər piylənməsi və ikinci tip diabet müalicəsinə çox böyük müsbət təsir göstərir. Şahnur Qasımova, Səbuhi Mustafayev, STV Xəbər.